Hər vaxtınız xeyir olsun, hörmətli dostlar. Bildiyiniz kimi dünya əhalisinin yarısından çoxu Pakistan, Hindistan, Çin dövlətlərinin ərazisində yaşayır. Və hal-hazırda regionda davam edən İran-İsrail-ABŞ müharibəsi ki var. Burada İranın silahlı gücünün nə qədər böyük olduğunu artıq qərb ölkələri və böyük güclər gördülər. Ona görə də artıq çıxış yolu belə görsənir ki, müharibəni oradan uzaqlaşdırmaq lazımdır. Çünki hal-hazırda davam edən müharibə bəzi böyük dövlətlərin imicinə xələl gətirir. Və neçə illərdir ki, dünya əhalisinin sayı çoxdur, dünyanın resursları insanlar arasında təm bölünə bilmir. Ona görə də dünya əhalisinin sayını azaltmaq lazımdır deyə müxtəlif çıxışlar görmüşük. Və ona görə də məhz bunu məna göstərərək müharibəni Pakistan, Hindistan, Çin ərazisinə tezliklə daşıyacaqlar. Və burada da bildiyimiz kimi hər üç ölkənin nüvə başlıqları var, nüvə silahları var və nüvə müharibəsi məhz həmin ərazidə baş verə bilər və öz istədiklərinə çatacaqlar. Dünya əhalisinin sayını ən azından ilkin mərhələdə 1/3 qədər azaldacaqlar. Yəni ilkin mərhələdə hardasa 2 milyard yarım əhali yer üzündən silinəcək. Belə görsənir ki, hər şey hesablanıb. Dəyirman öz işini görür, çaxçaq baş ağrıdır. Burada bizə düşən ancaq bir şey qalır. O da Allah bəşəriyyəti qorusun demək. Hələlik. İlkin mərhələdə bu qədər.